Bütün Azərbaycanımız gözəldir, hörmətli tamaşaçılarımız, xüsusilə də Qarabağımız, Şuşadan söhbət də gedə bilər və bu ay Birləşmiş Ərəb Əmirliklərinin Dubai şəhərində keçirilən 2021-ci il beynəlxalq turizm sərgisində pandemiya dövründə ilk dəfə olaraq real iştirakla Azərbaycanın işğaldan azad edilmiş Qarabağ bölgəsinin, xüsusilə Şuşa şəhərinin turizm potensialı təbliğ olunub və bundan əlavə Qarabağ bölgəsinin turizm potensialının planı da hazırlanıb. Bu haqda danışaq. Dubai'de keçirilən sərgidə Azərbaycan Şuşa stendi ilə çıxış edib. Qarabağın turizm potensialı haqda iştirakçılara ətraflı məlumat verilib. Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə deyir ki, sərgi fərqli və maraqlı məqamlarla yadda qalıb. Bu sərgidə ilk dəfə olaraq beynəlxalq tədbirdə Şuşanın işğaldan azad edilmiş ərazilərimizin turizm potensialı ilə tanış edirdi iştirakçıları və çox böyük maraqla da qarşılandı. Yəni ki, tək Ərəb ölkələrindən yox, məsəl üçün bölgənin digər ölkələrindən, İsraildən yox, Avropadan gələn, Latin Amerikasından gələn, digər məsəl üçün istiqamətdən gələn iştirakçılar, sərginin qonaqları bizim torpaqlarımıza, azad etmiş torpaqlarımıza böyük maraq göstərirdilər və bu çox qürur verici idi. İllər ərzində biz başqa bir fəaliyyətlə məşğul olduq sərgilərdə. Yəni ki, Ermənistan tərəfi işğal edilmiş, o vaxt işğal edilmiş ərazilərin turizm potensialını təqdim etməyə cəhdlər göstərirdi. Biz diaspor təşkilatları ilə, səfirliklə, diplomatlarımızla bir yerdə bütün bu tip sərgilərdə bunun qarşısını almaqla məşğul idik. Kənan Quluzadə Qarabağ bölgəsinin turizm potensialı ilə bağlı hazırlanan planla da danışdı. Birinci yanaşma, klaster yanaşmasıdır ki, ərazi bölgüsü üzrə, misal üçün, Şuşanın turizm potensialı ayrı-ayrılıqda, Kəlbəcər, Ağdamın potensialı və digər regionların potensialı ki, hansı ki, ərazilərdə, əraziləri hansı turizm növlərinə bağlamaq olar, onları istifadə etmək olar, inkişaf etdirmək olar. Tutaq ki, Kəlbəcər istiqamətində mədəniyyət, tarix, sağlamlıq, qış turizmi, məsəl üçün, imkanlarını biz araşdırırıq Şuşada, sadaladığımla yanaşı, yəni sağlamlıq turizmi, mədəniyyət, tarix və festivallardır, məsəl üçün, Ağdam istiqamətində işgüzar turizmin, Füzuli Cəbrail istiqamətində qara turizm məsələsidir ki, dark turizm deyirlər buna ki, işğalın nəticələrini çılpaq şəkildə həm daxili, həm xarici turistlərə biz nümayiş etdirək. Ekspert Ruslan Quliyevin sözlərinə görə, Azərbaycanın işğaldan azad edilən bölgələrinin turizm potensialının dünyaya tanıdılması qarşıya qoyulan ən mühüm məsələlərdəndir. Çox qürurlu haldır ki, yəni bu illəri Şuşa artıq başqa bir abhavada qalib ölkənin qalib turizmçiləri kimi bizim turizmçilər iştirak edirdilər. Bundan öncə də biz Qarabağ Şuşa stendini informativ xarakterli müəyyən məlumatlar paylaşırdıq. Qarabağ turizm marşrutu düşünürük ki, zaman-zaman bu informasiyaların paylanması böyük bir nəticələrə gəlib çıxardacaq. Bu addım davam etdiriləcək, nəinki indi Şuşa. Orada deyə bilərik ki, ümumiyyətlə Qarabağ haqqında bütün turizmin alternativ növlərinin inkişaf elətdirilməsi üçün çox mümbit bir şərait var. İstər sağlamlıq turizmi, istər ekoturizm, atçılıq, piyada, hətta işgüzar turizm. Ruslan Quliyev onu da dedi ki, Qarabağda hava limanlarının tikilməsi, dəmir yollarının bərpası tranzit turistlər üçün də böyük imkanlar yaradacaq. Təranə Turan, Əlinur Rüzəliyev, Şamo İsmayılov, ATV Səhər.